Bana sual verdi şeyi, ben vallahi onu da tam tefsilatıyla danışmadım. Niye deyip kino yaz çekildi sana? Mesela kino faaliyeti, ben sual verdi de Nihamettin Bey'im. Ya kız sen kimi deyip bir aktör, bu gün bakımlı. Ben de istedadı koyarım bir kravaya. Niye kravaya? Hani bu gün bakımlı. Niye seni kinoya az çekildi? Baba ha. Ya bir de bunu bilsen nece diyebilirim. Şahsi münasibetler. Nihamettin Bey'im. Yani. Şahsi münasibetler ince senette idmanda olmamalı. Olma elbette. Bu ya. İnce senedim. Benim bana şahsi münasibetleri bazılarında. Özellikle rehberliği tarafından. Öyleydi ki, öyle bir tane bir şeyi okşadım. Bilirsiniz ki, ben niye kino yaz çekilmiş? Evet. Ben institut dahil olanda, ben ince senet, o vakit tiyatral institut değil. Evet. Tiyatral institut. 67. yıl. Ben daxil olanda qəbul komissiyası deməli 5 nəfər idi. Ortada Adil İskəndər oturdu. Mən girdim, baxdı belə diqqətlə. Sən bu üstə nəyə gəlmişsin? İnsu sənin evindədir. Dedim ki, dedim, qədəm, sən nə haqq gəlmişsən, sən get. Niyə? Mən nə bilim, cavan oğlanım, 26 yaşım var, mən nə bilim. Qədəm, sən nə 26, 21 yaşım var. Ki çıxdım, çox peşman çıxdım. Əlində bişdi Rahib Hüseynov, rektor. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən də onun istəkliyi çıxmışam. Sənədlərimə götürüb çıxmışam. Qəbul olmuşam, çıxmışam. Yanmışdı belə, mən də tanımıram. Döndü ki, oğlu bir dəvə. Doçin ona oxşuyurdu siz cavanlarda. Oğlu bir dəvə nə? Verdiyin mi tanım? Özür dilerim. Ya? Özür dilerim. Yürü, mənə deyirlər, sən çıxdın. Gördün. Papa, özür dilerim. Sənə kim dedi, sən çıxdın? Dedim, ortada Adil mənim oturub, o dedi. Elə dedi sənə, niyə burada? Girdi 5 dəqiqə sonra mən çağırdılar. Və çağırdılar, Rahim müəllim özü oturdu yanında, qəbul elədilər, indən bir hazırlamışdım. Sözümü deyəcəm, üçüncü kursda bir məsələ oldu, Rahim müəllimin acığı gəldi mənə, indi olmasın, Allah ruhunu şad eləsin. Dedi, küçük, səni Adil İskəndərin üstə götürmür, görürsən mən. Mən onda Adilə dedim ki, Adil kişi ol, atanın acığını evlatdan çıxmalısın. Bax bu söz, indiyəcə mən onda bildim ki, mən niyə kino yaz çəkilirəm. Ondan sonra da o kino studiyanın direktoru oldu. Uzun illər. Uzun illər oldu. Siz təsəvvürün, məni institutə götürməyən adam. Qoyar mı mən çəkilim? Mən dəli kürdə Şamxalı oynamalıydım, qoymadılar. Dəli, mən oynamalıydım. Mən Qaynana filmində İlqaro Dostun oynamalıydım. İlham abi, Kemal oynadı. Mən təsdiq olmuşdum, qoymadılar mən çəkildə. Çox mənə nə qədər misal gətirir. Əslində, bu sənətkarın o yaradıcı ruhunu çox öldürür. Eldar Quliyev, mən Var Olan Qızlar filminə çəkəndə 72-ci ildə. Mən dedim, Eldar mənim, siz mən çəkməyəcəksiniz. Niyə dedim, mən sınaqdan kastinq eləyirlər, çəkmirlər. O kastinq sözü yox. Sınaq. Dedi, sən sınaqda özünü göstər bir aktör kimi. Mən qanə elə, mən çağırdı, mən 3 gündən sonra, sınaqdan sonra kabinetə. Dedi ki, sən Adil İskəndər mənə eləmirsən. Dürüm, heç nə. O kateqorikçi deyir onu çək. Dürüm, niyə axı, mən nə eləmirsən? Dürüm, mən heç nə, salam mələkümdən başqa. Sənətkardır, mən... Bəzə, atanızla nə problemi var idi ki? Sonra araşdırmışsınız. Onu da yaşmıyor, tam Durqay problemi. Yəta Durqay istoriya. Yəta Durqay istoriya.